This team behind me. Obsiyun yeni seçilmiş prezidenti Joe Biden komanda üzvlərindən bəzilərinin adlarını açıqlayıb. Joe Biden çoxdan ki məsləhiri və veteran diplomat Anthony Blinken-i dövlət katibi görmək istəyir. Daxili işlər naziri postuna Latın Amerikası əsilli Alexandra Moyorkasın təyin olunacağı açıqlanıb. Moyorkas bu vəzifəni tutacaq ilk Latın Amerikası əsilli miqrant olacaq keçmiş dövlət katibi Hillary Clintonun müttəfiqi Jake Sullivan isə təhlükəsizlik məşaviri postuna namizəd olub. Obama hakimiyyəti dövründə dövlət katibi olmuş John Kerry yeni administrasiyada iqlim dəyişiklikləri ilə bağlı məsələyə məsul olacaq. Joe Biden deyib ki, iqlim dəyişikliyi onun administrasiyası üçün prioritet sahələrindəndir. Bəs ABŞ-ın yeni administrasiyası Azərbaycanın nəvəd edir? Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov hesab edir ki, hələ bu haqqda danışmaq tezdir. Onun fikrincə, gələn ilin yanvarında Joe Biden prezident səlahiyyətlərinə başlayandan sonra fikir bildirmək olar. Joe Biden bu ilin sentyabrında Qarabağda başlayan döyüşlərə prezident Trump administrasiyasının müdaxilə etməməsini qınamışdı. ABŞ-ın çoxdan Ermənistan, Azərbaycan və Türkiyə liderləri ilə birbaşa danışıqlar aparmalı və Azərbaycan qoşularının Dağlıq Qarabağa doğru irəliləməsinin qarşısının alınmasına çağırmalı olduğunu bildirmişdi. Abışın Azərbaycandakı keçmiş səfəri Richard Kazlarich düşünür ki, Azərbaycan Joe Biden administrasiyası ilə münasibətlərə hazırlıqlı olmalıdır. I don't know where their priorities are going to be in the very early days. I mean, bilmirəm administrasiyanın ilk günlərində əsas prioritetlər nələr olacaq. Çünki hazırda administrasiyada onun xarici siyasətində problemlər var. Hansı kitajlıqlarla birbaşa münasibətlərin qurulacağı hələ ki bilinmir. Amma deyə bilərəm ki, Azərbaycan Abş administrasiyası ilə bölgədə sülhün olması kimi məsələlərdə sövdələşmək üçün hazırlıqlı olmalıdır. İnsan hüquqları da önəmli məsələlərdəndir. Bu həm də Abş konqresinin üzvləri üçün olduqca əhəmiylidir və Azərbaycanın bu sahədə imici neqativdir. Unfortunately is is negative. Richard Kozlarich hesab edir ki, ABŞ ilə Azərbaycan münasibətləri kifayət qədər fərqli olacaq, amma bu fərq nə vaxtdan hiss olunacaq. Richard Kozlarich deyir ki, bunu zaman göstərər. Azərbaycan qədər ABŞ-ın yeni administrasiyasının Türkiyə ilə münasibətləri də ən çox müzakirə olunan mövzulardan biridir. Avropa Xarici Münasibətlər Şurası analitik mərkəzindən əsli Aydın Taşbaş düşünür ki, Joe Biden-ın hakimiyyətə gəlməsi ilə Türkiyə-ABŞ münasibətlərində yeni səhifə açılacaq. Joe Biden'ın ekibine baktığımızda başta e, Tony Blinken olmak üzere, Jake Sullivan olsun, e, National, National Security Advisor yani Ulusal Güvenlik Danışmanı, Tony Blinken, Antony Blinken, Dışişleri Bakanı. Bunlar Türkiye'yi çok yakından tanıyan, iyi tanıyan, Türkiye'nin önemini de bilen insanlar. Kuşkusuz ki bu zor ilişkiyi yönetmenin e, iki taraf için de zorlukları olacak. Belki ilk altı ay biraz limoni geçecek. Ancak eninde sonunda iki ülke arasında ortak konularda ortaklaşma karşılıklı güven ve ayrı ayrı düştükleri noktalarda da Mankur çerçevede ayrı istikametlerde gitmeleri konusunda bir reset diyebileceğimiz bir zemin yakalanacağını düşünüyorum Aslı Aydın Taşbaş'ın fikirince Türkiye, Joe Biden administrasyasının teşvigiyle böyle bir harici siyaset apara bilər ki Azerbaycan ve Ermenistan arasındaki münakişeye son koyula, sülh bergar edilebilir. Türkiye'nin Ermenistan'la ilişkilerini dondurmasındaki 1990'lı yıllardaki en önemli sebep Azeri topraklarının bir bölümünün işgal altında olmasıydı. Bu durum artık bitti. Ee, ve bunun ötesinde bu Rusya'nın e, 9 Kasım'da imzaladı orta taraflara imza tarafların imzasını sunduğu ve kabul edilen anlaşma iki tane çok önemli koridor. Yani bir Nahçıvan ve Azerbaycan arasında bir de malum e, Laçin koridorunu öngörüyor. Bütün bunlar yani bu koridorların varlığı e, bölgede tarafların yeniden birbiriyle konuşmaya başlamasını başlaması için bir fırsattır. Biden yönetiminin de burada teşvik edici olmasını umuyorum. Joe Biden iki aydan sonra yanvarın 20'sinden prezident səlahiyyatlarına başlayacak. Artık o yeni komandasını formalaştırmak üzerinde çalışır.